Bostan pirajki. Это говорит. Пирожки. Не-не-не-не, без ушек его. Он бир манат. Bu dürüm diye. Bunu söyleyeceğim. Ciğer pirajkisi de içinde. Kartoftu, ciğerdi. Bir de et. Ciğer. Kartoftu. Bu düğünün düğünün yumurtadır. Bilirsen de en tatlısı. Ve bu da et. Görüyor bulağım dadı necədir. Sonra öz rəyimizi bildirəcəyik. Hamısı istidir. İsti gətiriblər. Bu düğüdür. Beşdən üç yarım verə bilərəm buna. O qədər də super dadlı deyil. Yemək olar amma yenə də. Orta, pis deyil. Baxaq kartofun dadına. Kartof yaxşıdır. Nəsə kartof bir aşkinsini düzəltmək asandı. Yaxşıdır, 5 ulduzdan 4 vermək olar rahatlıqla. Və ət. Ətin də dadına baxım, öz fikrimi deyim sizə. Ət bu qədərdir, özünüz baxa bilərsiniz. Buna da mən 3,5 verərdim. Bəlkə soğan qoymuyublar, ona görə dadı 4-də kimi gelmir. 5-dən 3,5 soğan qoysaydılar, bəlkə qızardılmış ətlə daha dadlı olardı. Bu da dürümdür. Baxa görə dürüm necə alınır. Belə yaxşıca peç atlayıblar dürümü. Görə dürüm necədir. Toyuq dürümdür bu. O qədər də yaxşı deyil. 5-dən 3 verirəm buna. Çünki soğusu yaxşı deyil. Bir tər gəldi mənə. Belə, yəni, haradasa 5-dən 3,5 vermək olar bütün pirajki məhsullarına. Yenə də bundan da yaxşısını eləyə bilərlər. Gələcək üçün bundan da yaxşısını inşallah keyfiyyəti artırarlar. Dürümdə, ət pirajkilərində, ciyərdə, ciyəri məsələn biraz saxlamaq lazımdır. Soyuqsu da. Ondan sonra bir məsləhət kimi ciyəri biraz pişirmək lazımdır. Hər şeyi alıb ondan sonra ki, iyi gəlməsin ciyərdən. Həm belə xırda nöqsanlar var. 5-dən 3,5 uğurlarınız olsun.